Qarabağ İqtisadi Rayonu üzrə xüsusi nümayəndəliyin və Gənclər Fondunun dəstəyi ilə Azərbaycan Könüllü Təşkilatları İttifaqı tərəfindən işğaldan azad olunmuş ərazilərdə könüllülük proqramına start verilir. Proqramın ilkin olaraq Ağdam rayonunun işğaldan azad olunan ərazilərində həyata keçirilməsi və tədricən digər rayonları da əhatə etməsi nəzərdə tutulub. Məqsəd azad olunan ərazilərdə könüllülük fəaliyyətini təşviq etmək, könüllülərin yenidən qurma və bərpa prosesində iştirakını təmin etmək və rayonun tarixini təbliğ etməkdir. İttifaq ilk növbədə proqrama müraciət edən gəncləri xüsusi olaraq seçəcək, daha sonra gənc könüllülər üçün təlimləndirmə həyata keçiriləcək və müxtəlif sessiyalar üzrə onlar üçün təlim proqramı hazırlanacaqdır. Proqram çərçivəsində könüllülər azad olunmuş Ağdam rayonu arasında müxtəlif könüllü fəaliyyətlərinə, o cümlədən mütəmadi olaraq Ağdama keçiriləcək tədbirlərin təşkilinə, Ağdama səfər edən yerli və xarici qonaqlarla iş, onlara bələdçilik və tərcümə xidmətlərinin göstərilməsi və Azərbaycan Respublikası Prezidentinin Qarabağ İqtisadi Rayonu üzrə xüsusi nümayəndəliyinə müxtəlif fəaliyyətlər istiqamətləri üzrə könüllü dəstəyin göstərilməsinə cəlb olunacaqdır. Qeyd edək ki, 18-29 yaş arası əslən Ağdamdan olan hər kəs ağdam.könüllü.az portalı vasitəsilə qeydiyyatdan keçərək proqrama qoşula bilər. Son müraciət tarixi sentyabrın 17-sidir. Proqramın